Hadisəyə baxırsınız. Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsi ilə Qərb bölgəsi üzrə regional şöbəsi əməkdaşları Gəncədə əməliyyat keçiriblər. Şəhərdə fəaliyyət göstərən 2 aptekdən satışı xüsusi lisensiya tələb edən külli miqdarda psixotrop dərmanlar aşkarlanaraq götürülüb. Cinayət əməlinə görə aptekləri işlədən 2 qadın saxlanılıb. İşin daha bir pis tərəfi isə odur ki, həmin şəxslər həm də bacıdılar. Baş narkotiklərlə mübarizə idarəsinə Gəncə şəhərində fəaliyyət göstərən apteklərdə psixotrop dərmanların qanunsuz satışı barədə məlumat daxil olub. Baş idarə və regional şöbənin əməkdaşları məlumat əsasında şəhər sakini Şəlalə Əliyevanın işlədiyi Gəncə şəhəri Əziz Əliyev küçəsi döngə 2 ev 8 ünvanında fəaliyyət göstərən Xəmsə 2 məhdud məsuliyyətli cəmiyyətinə məxsus aptekə onun bacısı Kəmalə Bağırovanın Nəriman Nərimanov prospekti Ev 52 mənzil 25 ünvanında icarə əsasında işlətdiyi apteka baxış keçiriblər. Baxış zamanı onlara məxsus apteklərdən külli miqdarda satışı qadağan olunmuş, eyni zamanda istifadə müddəti bitmiş və satışı xüsusi lisensiya tələb edən psixotrop dərmanlar aşkarlanaraq götürülüb. Tərkibində psixotrop maddələr olan, yəni satışı dövriyyəsi dövlət tərəfindən xüsusi lisensiya ilə nəzarət olunan dərman preparatları bundan əlavə üzərində satışı qadağandır. Yəni ki, dövlət tibb müəssisələrinə pulsuz verilmiş dərman preparatları bundan əlavə xeyli miqdarda üzərində göstərilən istifadə müddəti bitmiş, yəni istifadəyə yararsız dərman preparatları, həmçinin ölkəyə gətirilmə mənbəyi, yəni mənşəyi bilinməyən dərman preparatları aşkar olaraq götürülmüşdür. Apteklərdən götürülən dərman preparatları ekspertiziyaya təqdim olunub. Şəlalə Əliyeva və bacısı Kəmalə Bağırova şübhəli şəxs qismində saxlanılıblar. Faktla bağlı Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin İstintaq Şöbəsində araşdırmalar davam etdirilir.